Yəqin ki, hər biriniz vətən müharibəsi qazisi Şuşa işğaldan azad edildiyi gün müalicə olunduğu xəstəxananın pəncərəsinə çıxaraq öz sevincini bölüşən Sahil Həsənli adlı qəhrəmanımızı xatırlayırsınız. Vətən müharibəsində ağır yaralanaraq gözünü itirən, sağ qulağı və qarın boşluğu partlayan, yuxarı ətrafı yanan və bir qolunu itirən qazimiz ona qarşı edilən haqsızlıqdan danışıb. Sahil Həsənli bildirib ki, bu qədər yaralarına baxmayaraq, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən ona ikinci qrup əlillik təyin edilib və cəmisi 480 manat təqaüd kəsilib. Vətən müharibəsi qazisi hazırda 5 nəfər ailə üzvü ilə birlikdə kirayə mənzildə yaşadığını və dolanışığının çətin olduğunu deyib. Sonra da deyirsiniz ki, dövlətdən nə isə qoparmaq üçün gedirsiniz döyüşə. Dövlətim mənə nə verdi? Ayıb olsun.